Qarabağda Ermənistan Respublikasının ordusu yoxdur. Qarabağdakı qondarma rejim öz hərbi birləşmələri var. Bu, eksistensial təhlükələrə qarşı çıxmaq üçün zərur edir. Bizim media xəbər verir ki, bu fikirləri Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan səslənirib. Qeyd edək ki, bu açıqlama bir daha sübut edir ki, Ermənistan 10 noyabr 2020-ci ildə imzalanan üçtərəfli sazişin müddəalarını pozur. Üstəlik Qarabağda müvəqqəti dislokasiya edilən Rus sülh məramlarının köməyi ilə bölgəyə silah və muzlu əskər toplayır. Siyasi müstəvidə isə Azərbaycanla sülh müqaviləsi ilə bağlı danışıqlar aparır, sərhədlərin delimitasiya və demarkasiyasına çalışır.